dostlar zəng edir. Sağ olun. Təxminən nə qədər ziyan dəyib? Təxminən heç yoxdur. 20-25 min. Aha. Bəs demirlər yanğının səbəbi nədən olub falan? Hələ bir məlumat yoxdur. Məhsullardan nəsə xilas olunub, yoxsa elə bir şey, nəsə xilas oluna bilib məhsullarımızdan falan? Olub, eğer olmamış ilik də. Onu kimi saxırlar? Neçə ildir burada işləyirsiniz? 20 ildən çox. Yağsızın yolunu ki, bazar yanına geldim bu dükkanı. Sizin burada dükkanınız var. Neler yanıb içində? Aksesuarlar yanmıyor, yok. Mən de yanmıyor, çıxardırlar mənim. Çıxardırlar ama yararsız vəziyyətlər almışsa. Suda almayı. Təxminən nə qədər mağaza yanıb? Valla bilmem, hala dəyir. Bəs deyirlər nədən başlayıb yanıb? Dəyir malumat yoxdur. Yandı kilo oldu. Zərəri kim ödəyəcə bilmiyor. Bilmiyor, gerçekten araştırır. Evet. Hayatı da. Ömrümüz günümüz yetti burada. Ahırımız da bu. Neçe illerde burada eziyet çekiyoruz ha? Alman tarihiyle pul kazanırsan o da bir gün içinde kül oldu getti. Değmiş zararı kim ödeyecek onu bilir. Damatın nesi? Ara çıkardı. Bu baştan buradan başlıyor. Bilirəm ki, bak buradan döndün ha. Başlayandan yalır, yoksa da gelir. Öyle deyelim, öyle ki Tovbik kimi satın. Yukarı bayağı.